Deməli, biraz öncə müharibədən qayıtmış psixologiyası pozulmuş əsgərlərin valideynləri ilə görüşdüm. Onlardan xoş təəssüratlarımızı bölüşdük. Əsgər anası qayıtdı ki, bəs uşaq səhərəcən sayaqlayır. Dedim, nə deyir abacı? Dedi, elə yatır, yuxuda səhərəcən qayıdır ki, imişliyə salamlar, Sumqayıta salamlar, Lənkərana salamlar. Əzaib şəkildə sağa baxır, sola baxır, hərəkətlər eləyir də belə. Sonra bir əsgər anası da qayıtdı ki, bizim də uşaq səhərəcən sayaqlayır. Deyir ki, tank, tank. Və qayıdır ki, Paşinyan peyvənd olub görəsən. Belə söz deyir. Sonra bir əsgər anası da qayıtdı ki, bizim uşaqda sənin o bir sözün var, dedi. İlham Əliyevlə söhbət edəndə dediyin o gözəl söz var, deyir, onu tez-tez təkrarlayır. Dedim, hansı söz az? Elə səhərəcən qışqırır ki, Qarabağ Azərbaycandır, zat belə danışır. Mən də dedim,